9 mart tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi, Bakı şəhərinin Xətai, Səbail, Nizami, Nərmanov rayonları, Gəncə və Sumqayıt şəhərlərinin arasında fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Avtomatik stansiyalardan əldə olmuş məlumatlar əsasən, Bakı və Sumqayıt şəhərlərində təyin olunan bütün keyfiyyət göstəricilər norma daxilində olmuşdur. Gəncə şəhərində isə yalnız azot 4 oksidin qatlığı, orta skalk yolu verilən qatlı qəddini 1,1 dəfə keçmişdir. Bakı şəhərinin Səbail rayonunda günün bəzi saatlarında dispersiyon seçkiləri sanitar normadan 1,2 dəfə yüksək olmuşdur. 10 mart tarixində dəyər saatlar üçün avtomatik stansiyalardan əldə olmuş məlumatlar əsasən Bakı, Gəncə və Sumqayıt şəhərlərində təyin olunan hava keyfiyyət göstəriciləri norma daxilində müəyyən edilmişdir. Meteoroloji şəraitə əlaqədar gün ərzində havada zəhər çirklənmə səviyyəsi müşahidə olunacağı ehtimal olunur.